Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Orxan Babayev faciəvi şəkildə öldü Salyanda balıq ovlayan şəxsi elektrik cərəyanı vurub. Nes 24 az xəbər verir ki, hadisə rayonun Yenikənd kəndi ərazisindən keçən el arasında Əana Zığlıq adlanan kollektorda qeydə alınıb. İlkin məlumata görə, kollektorda balıq tutmaq istəyən Lənkəran rayon sakini 1989-cu il təvəllüdlü Babayev Orxan Babaoğlu tilovunu suya atmaq istəyərkən kollektorun üzərindən keçən elektrik məftilinə toxunub. Nəticədə onu elektrik cərəyanı vurub. Kənd sakinləri tərəfindən Al Babayevə ilkin yardımı göstərilib. Sonra Salyan Mərkəzi rayon xəstəxanasına çatdırılıb. Faktla bağlı araşdırma aparılır.